Herkese salamlar. Bugün mən sizlərlə birlikdə bir həftə içərisində 2 kilo necə arıqladım sizlərlə paylaşacağım. Sizin də arıqlamağa ehtiyacınız varsa bu videoyu izləyin. Əvvəlcə bir həftə boyunca nə yeyib, nə içəcəyimi saatları ilə birlikdə bir vərəqə yazıb soyuducunun üzərinə yerləşdirirəm ki, daima gözümün önündə olsun. Əvvəlcə ən geç saat 9-da petruşka suyu içirik. Petruşka suyunun hazırlanması kanalımda var, indi isə də qısaca olaraq deyirəm. 15-20 saplaq petruşkanı, yarı limonu və də bir istəkandan 2 barmaq aşağı suyu birlikdə rondodan keçirib içirik. Saat 11:00-da darçınlı, yaşıl çaylı, zəncəfilli süd içirik. Yarı çay qaşığı zəncəfil, yarı çay qaşığı darçın, 200 və ya 250 ml süd, 1 ədəd paket yaşıl çay. Hər üçünü də qarışdırırıq, yaşıl çay içərisinə əlavə edirik. 5 dəqiqə dəmlədikdən sonra içirik. Saat 12:00-da əgər aclıq hiss edərsək, meyvə yeyirik. Bu tək bir çeşid meyvə də ola bilər, qarışıq meyvə də ola bilər. Günorta saat 14:00. Kartoşka püresi yeyirik. Əvvəlcə bir ədəd yuyulmuş kartoşkaları dilimləyirik, suyun içərisinə əlavə edib bişiririk. Daha sonra isə kubik halında doğramış olduğumuz kartoşkaların üzərinə pul biber, quru nanə və bir az da buz əlavə edib nuş edirik. Günorta saat 14:30 ilə 15 arasında darçınlı ayran içirik. Bunun üçün bizə lazımdır ayran, darçın, zəncəfil və də üyüdülmüş kətən toxumu. Kətən toxumu gördüyünüz kimi bu şəkildə olur. Mən onu üyüdücü vasitəsilə bu formada üyütmüşəm. İndi isə bir təpələmə xörək qaşığı üyüdülmüş kətən toxumunu əlavə edirik. Daha sonra isə çay qaşığının 3-də 1-i qədər darçın, 3-də 1-i qədər isə zəncəfili əlavə edib qarışdırırıq. Videoda istifadə etdiyim bütün kürlərin hamısı kanalımda ayrıca şəkildə aydın bir formada videolaşmış halda var. Arzu edənlər açıqlama hissəsindəki linkdən buyurub baxa bilərlər. Çox az bir miqdarda da buz əlavə edib qarışdırdım. Alınan qarışımı nuş edə bilərsiniz. Dadı isə çox dadlı olur, bundan narahat olmayın. Axşam yeməyi isə 17:00 ilə 18:00-dan gec olmamaq şərti ilə yeyilir. Bu cürə qarışıq tərəvəzlər salatı hazırlayırıq. Yanına zövqə görə bir az zeytun və də bir qədər şor qoyuruq. Şorun əvəzinə qatıq və yaxud da pendir də istifadə edə bilərsiniz. Axşam saat 21:30. İndi isə qatıqlı, kətən toxumlu, darçınlı, limonsulu qatıq hazırlayırıq. Bir qətər qatığın üzərinə üyüdülmüş bir təpələmə xörək qaşığı kətən toğumu, yarı ədəd limonun suyu, bir çimdik duz və də yarı çay qaşığı darçından istifadə edirik. Qarışımı saat 10-un yarısı ilə yatmazdan 1 saat əvvələ qədər istifadə etmək lazımdır. Qatığımız da çox dadlıdır, videoda da görsənir, qaşıq-qaşıq yeyirəm. Digər saatlarda isə bolca su və yaşıl çaydan istifadə edirəm. Yaşıl çayı içərkən bu cürə quru meyvələrdən istifadə etmək olar. Su içməyi yaddan çıxarmamaq üçün su içmə proqramı endirmək və də hər dəfə vaxtında suyu içmək lazımdır. Suyu tələsmədən oturulmuş halda yavaş-yavaş içmək yaxşıdır. Bu vaxt suyu sizə içmək daha rahat olacaq. Məni izləyən və dinləyən hər kəsə sağlıqlı günlər və də sağlıqlı arıqlamaqlar arzulayıram. Hər kəsin metabolizması fərqlidir. Mən bu dieta ilə 2 kilogram arıqladım. Ola bilər ki, siz 1,5 kilo da arıqlaya bilərsiniz, 3 kilogram da arıqlaya bilərsiniz. Mən dietolog deyiləm, sadəcə öz bədənimə, öz metabolizmama uyğun olaraq bu diet formasını formalaşdırdım və də istifadə etdim. Nəticədən də çox razı qaldım. Sizlər də sınayıb, daha sonra rəy hissəsində mənə yorumlarda bildirə bilərsiniz. Sağ olun, sağlıqla qalın, gələn videolarda görüşənədək.